İndi isə paytaxtdan biraz uzaqlaşaq. Şəkidə 18 yaşlı qızı ilan sancıb. Bununla da ilan sancmasına qarşı nə dərəcədə tədbirli olmağımızın əhəmiyyəti gündəmə gəlib. Əgər belə bir təhlükə ilə biz üzləşəriksə, zərdab tapmaq mümkün olacaqmı? Bakıdan Şəkiyə qohumlarına qonaq gələn 18 yaşlı qızı ilan sancıb. 1996-cı il təvəllüdlü Bakı şəhər sakini Nigar Fəhmi qızı Sadıqzadə qohumları ilə Şəki şəhərinin yuxarı hissəsində dağlıq ərazidə istirahət edərkən onu ilan sancıb. Nigar Sadıqzadə təcili Şəki rayon mərkəzi xəstəxanasına aparılıb. Ona lazımi ilkin tibbi yardım göstərilib və xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Hazırda vəziyyəti orta ağır hesab olunur. Bugün isə rayonlara zərdabın paylanması ilə yenicə ilan sancmış xəstələrin Bakıya gətirilməsi zərurəti aradan qalxmış olur. Kliniki tibbi mərkəzin toksikologiya şöbəsinin müdürü Azər Maksudov deyir ki, zərdab apteklərdə satılmasa da bütün xəstəxanalara pulsuz paylanılır. İndi də hal-hazırda innovasiya şöbəsində Səhiyyə Nazirliyinin innovasiya şöbəsi məşğul olur. Burada artıqlaması ilə zərdab var. Və həm Bakı şəhərində, həm təcili tibb yardım briqadalarına o pulsuz təmənnasız paylanılır. Ümumiyyətlə isə bu mövsümdə kliniki tibbi mərkəzinin toksikologiya şöbəsinə ilan sancımı ilə bağlı 54 müraciət daxil olub. Bu xəstələr arasında cəmi bir nəfərin, 13 yaşlı Ağsu sakininin həyatını xilas etmək mümkün olmayıb. Zərdab mütləq göstərişdən vurulmalıdır. Göstərişdən əvvəl müayinələr olunmalıdır və o müayinələrə əsasən qanın laxtalanmasıdır, biokimyəvi analizdir, daxili zərərlənmə indeksidir və s. Ona əsasən əvvəl üsullarla onu yeritməlidirlər dəri altına, ondan sonra bir vaxt gözləyərək o əsas da dozanı vurulmalıdır vena daxil. Səhiyyə Nazirliyi ilan sancması əleyhinə olan zərdabı Fransa və Özbekistandan alır. Qiyməti isə təxminən istehsal olunduğu ölkədən asılı olaraq 160-250 manat arasında dəyişir.